Hoş gelmişsiniz. Türk Birliği Devletleri'nin Emektaşlık Şurası'nın Ticaret ve Sənaye Palatası'nın Bakı'daki toplantısı çok alametdar hadisedir. Nəzərə alsaq ki, Azərbaycan hal-hazırda vətən müharibəsi aparır. Bu toplantının xüsusi önəmi vardır. Biz bunu bizə göstərilən dəstək və həmrəlik əlaməti kimi qəbul edirik. Buna görə sizə təşəkkür edirik. Bu növbədən kənar toplantıdır və bunun əsas məqsədi ölkəmizə mənəvi dəstəyin göstərilməsidir. Müharibənin ilk günlərindən biz Türkiyənin və digər qardaş dost ölkələrin dəstəyini hiss edirik və bildiyiniz kimi ilk Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı Mənim Əziz qardaşım bizə dəstək verdi, çox əhmiyyətli bəyanatlar verdi, demişdi ki, Azərbaycan tək deyil, Türkiyə Azərbaycanın yanındadır. Ondan sonra digər dost qardaş ölkələrin dövlət hökumət başçıları, Pakistan, Əfqanistan və digər dövlətlərin dövlət hökumət başçıları bizə dəstək göstərdilər. Şadam ki, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası bizə dəstək göstərmişdir və Şuranın çox önəmli bəyanatı olmuşdur. Bu, Türk Dilli ölkələr arasındakı birliyin, həmrəliyin təzəhürüdür. Eyni zamanda deyə bilərəm ki, Azərbaycan dünya miqyasında da çox böyük dəstək almışdır. Qoşulmama hərəkatı 120 ölkəni özündə birləşdirən BMT-dən sonra ikinci böyük beynəlxalq təsisatdır və İslam Əməkdaşlıq Təşkilatı da bizə dəstək göstərmişdir. Bu, əlbəttə ki, bir də onu göstərir ki, bizim işimiz haqq işidir. Biz öz ərazi bütövlüyümüzü bərpa edirik, öz ərazimizdə müharibə aparırıq. Eyni zamanda bu təşkilatlarda cəmləşən ölkələrin Azərbaycana olan münasibətinin əlamətidir. Bir aydan çoxdur ki, müharibə gedir. Biz işğalçılara dərs veririk, onları torpaqlarımızdan qovuruq. Artıq bir çox yaşayış məntəqəsi işğaldan azad edilibdir. Hər həftə onlarla yeni yaşayış məntəqəsi, şəhərlər, kəndlər, qəsəbələr işğalçılardan azad edilir və Müzəffər Azərbaycan ordusu öz uğurlu əməliyyatlarını davam etdirir. İşğal edilmiş ərazilərdə vəziyyət acınacaqlı. Bizim bütün tarixi, dini abidələrimiz dağıdılıb, təhkir edilib. Zəngilan rayonunda işğal edilmiş ərazilərdə bir məsciddə ermənilər donuz saxlayırlar. Bu video görüntülər var internetdə və bütün müsəlman aləmini bu hiddətləndirir. Bir də onu göstərir ki, Ermənistan dövləti bütün müsəlman aləminə nifrətlə yanaşır. Əks təqdirdə belə alçaq hərəkətlər baş verməzdir. Əlbəttə ki, bütün müsəlman dünyası bir də görür ki, biz hansı vəhşi düşmənlə üz-üzəyik. Döyüş meydanında bizim qabağımızda dayana bilməyən Ermənistan bizim şəhərlərimizi, kəndlərimizi hər gün atəşə tutur. Bugün səhər mənə verilən məlumata görə səhər saat 6-dan, indi saat 9-a 5 dəqiqə qalıb, 200-dən çox mərmi bizim şəhər və kəndlərimizə atılıbdır. Və namərd atəş nəticəsində bu bir ay ərzində 91 mülki şəxs həlak olub, onlardan 10-u uşaq, 404 mülki şəxs yaralanıbdır və 2000-dən çox ev dağılıb. Və Ermənistan qadağan edilmiş silahlardan istifadə edərək maksimum insanları öldürmək üçün bu silahlardan istifadə edir. Bizim isə intiqamımız döyüş meydanındadır. Bunu mən dəfələrlə bildirmişdim. Demişdim ki, biz intiqamımızı döyüş meydanında alacaq və alırıq. Düşməni qovuruq və qovacaq. Sona qədər. Və eyni zamanda
3 dəfə Ermənistana şans verildi. Baxmayaraq ki, bizim ordumuz uğurlu əməliyyat keçirirdi. Buna baxmayaraq, beynəlxalq vasitəçilərin təkliflərinə hörmətlə yanaşaraq 3 dəfə biz atəşkəslə bağlı razılığa gəldik. 3 dəfə də Ermənistan bunu kobudcasına pozmuşdur. Birinci dəfə Gəncəni ballistik raketlərlə bombalaması ilə, ikinci dəfə atəşkəsdən 4-5 dəqiqə keçəndən sonra atəşkəsi pozdu. Üçüncü dəfə isə Bərdəyə Smerç raketi ilə atəşin açılması və onun nəticəsində 21 insan həlak oldu və 70 insan yaralanmışdır. Gəncəyə isə 2 ballistik raketlə atəş nəticəsində 30-a yaxın insan həlak olmuşdur. Bu erməni faşizminin eybəcər sifətidir və biz nəyin ki öz torpaqlarımızı düşməndən azad edirik. Biz region üçün böyük təhlükə mənbəyi olan erməni faşizminin belini qırırıq və bunu davam etdirəcək. Heç kim də bizim qabağımızda dura bilməz, heç kim bizi bu yolda çəkindirə bilməz. Bununla yanaşı, mən dəfələrlə demişəm və bu mənim mövqeyimdir. Əgər Ermənistan, məsəl üçün, bugün atəşi dayandırsa və danışıqlar masa arxasında konstruktiv mövqe nümayiş etdirsə, qalan torpaqlarınızdan qoşunların çıxarılması ilə bağlı konkret öhdəlik üzərinə götürsə, biz dayanmağa hazırıq. Biz hesab edirik ki, münaqişənin həlli hərbi siyasi müstəviyə keçməlidir və buna biz hazırıq. Ümid edirəm ki, Ermənistanın acı məğlubiyyəti onları vada edəcək ki, onlar da çox ciddi düşünərək bu qərara gəlsinlər. Ancaq biz bunun əksini görürük. Ermənistan baş naziri Rusiya prezidentinə məktub göndərir və hərbi yardım istəyir. Bu tamamilə qəbul edilməzdir. Buna heç bir əsas yoxdur. Biz öz torpağımızda düşməni əzirik, vururuq və torpaqlarımızdan çıxarırıq. Biz Ermənistana hər hansı bir təcavüz etməmişik. Bu bir. İkincisi, Rusiya Minsk qrupunun həmsədr ölkəsidir və bütün həmsədrlər kimi neytral mövqedə olmalıdır və həmsədrlərin əslində ATƏT tərəfindən onlara verilmiş mandat bunu tələb edir. Paşinyanın bu məktubun göndərilməsi onun əslində etirafıdır. Etiraf edib ki, Ermənistan məğlub olub və bu etiraf hesab edirəm ki, Ermənistan cəmiyyətində də ciddi təhlil edilməlidir və Ermənistan rəhbərliyinə ciddi təzyiq edilməlidir ki, bu müharibə dayandırılsın və işğalçılar bizim torpaqlarımızdan çıxsın və bölgədə sülh təmin edilsin. Mən bir daha sizə bu gözəl təşəbbüsə görə təşəkkürümü bildirirəm. Xoş gəlmişsiniz. Əminəm ki, tədbiriniz uğurlu keçəcəkdir. Sağ olun. Sonra Türk-Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının baş katibi Bağdad Amreyev çıxış etdi. Təşəkkür edirik, cənab prezidentim. Bu kez Türk iş dünyasının kardeş Azərbaycana desteğini tüm dünyaya duyurmak için Bakü'de bulunuyoruz. Bu vesileyle beni ve diğer Türk Oda Başkanlarının kabul ettiğiniz için çok teşekkür ederim. Ermenistan, Azerbaycan saldırılarının başladığı ilk günün boyunca Türk Konseyi olarak, Türk Dünyası olarak biz kardeş Azerbaycan'ın yanındayız. Direkt ve bayanlarda bulunduk, açıklamaları yaptık. Ben Gence'ye gittim, orada da basın mensuplarla görüşmeli. Daha bir kez bizim sert pozisyonumuzu ifade ettik. Biz Azerbaycan'ın yanındayız bu vatan savaşı. Türk dünyası ve Türk Konseyi'nin Azerbaycan'ın işgal altındaki topraklarını geri alma konusundaki meşru hakkına kayıtsız
sertiz disiplinlerini kaydettik. Bu meselenin ancak ve ancak Azerbaycan Cumhuriyeti'nin egemenliği, toprak bütünlüğü ve uluslararası kabul etmiş, kabul görmüş sınırlarının dokunulmazlığı temelinde çözülmesi lazım diyoruz. Bu vesileyle işgal altındaki toprakların azat edilmesi yolunda can veren tüm Azerbaycanlı şehitlerimize Allah'tan rahmet diyoruz Cenab-ı Prezident. Bugünkü toplantımız Türk Sanayi ve Ticaret Odalarının başkanlarının toplantısında bir açıklama yapacağız. Daha bir kez kardeşim Azerbaycan'ın yanında olduğumuzu ifade edeceğiz. Dün İstanbul'da Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan'ın katılımıyla Türk Konseyi'nin, Türk Dünyası'nın Sağlık Bakanları'nın toplantısını gerçekleştirdik. Bu toplantıda da biz daha bir kez kardeş Azerbaycan'ı destek tam tüm ve her türlü desteklerimizi ifade ettik. Dediğiniz gibi geçtiğimiz sene Baku'da düzenlenen zirvede Türk Konseyi Cumhurbaşkanları bize talimat verdi. Şu anda biz Türk Konseyi'nin 2025 stratejisini ve Türk dünyasının 2040 vizyonunu hazırlıyoruz. İnşallah önümüzdeki zirvede bu bilgileri bizim Cumhurbaşkanlarımız, sizlerin tarafımızdan kabul edilecek diye arzu ediyoruz. Türk Konseyi her zaman sizinle beraber Sayın Cumhurbaşkanımız. Hepimiz Azerbaycanlıyız. Sağ olun. Teşekkür ederim. Çok sağ olun. Daha sonra Türkiye'nin Odalar ve Borsalar Birliği'nin prezidenti Mustafa Rifat çıkış etti. Sayın Cumhurbaşkanım, çok teşekkür ederim kabul ettiğiniz için. Tekrar Bakü'de sizle beraber olmak bizim için büyük mutluluk. Bugünkü ziyaretimizin ana nedeni Türk Ticaret Sanayi Odaları olarak buradayız. Özbekistan Ticaret Sanayi Odası Başkanımız, Kırgızistan Ticaret Sanayi Odası Başkanımız, aynı zamanda Kazakistan Ticaret Sanayi Odası Başkanımız da video konferansla katılacak. Bugün genel kurulu vardı. Bugün sizle beraber olduğumuzu belli etmek için buraya geldik. Tam bir sene önce zirvede yine sizle beraberdik. O gün 1200 iş adamı, Türk dünyasından iş adamı çok faydalı bir toplantı gerçekleştirmiştik. Zirveyi de bizi davet etmiştiniz. Ve aynı zamanda Türkiye'den benim yanımda 50 milyon kişiyi temsil eden işçi sendikaları, memur sendikaları, esnaf konfederasyon başkanı olmak üzere 8 sivil toplum kuruluşu başkanı da benle beraber buraya geldi. Biz 50 milyon Türkiye'deki temsil etmiş olduğumuz Türk İş Dünyası Başkanı olarak ben 50 milyon kişiyi temsil ettiğimiz kitle olarak Azerbaycanlı kardeşlerimizin yanında olduğumuzu göstermek için buradayız. Şehitlerimize Allah'tan rahmet diliyoruz. Yaralı askerlerimize ve vatandaşlarımıza Allah şifasını versin. Ve liderliğinizde Azerbaycan ordumuzu kutluyoruz. 30 yıllık bizim hasretimizi tekrar yerine getiriyorsunuz. Allah sizden razı olsun. Allah yanıma yardımcınız olsun. Bize ne vazife düşüyorsa, Türk kardeşlerinize ne, Türkiye'deki kardeşlerinize ne vazife düşüyorsa 24 saat emrinizdeyiz. Yeter ki haber gönder bize Sayın Cumhurbaşkanı. O günden beri Türkiye Odalar ve Borsa Birliği'nin binasını, cephesini biz Azerbaycan bayrağımızla donattık. O günden beri böyle. Bütün sosyal medyada çıktı bu. O günden beri ilk siz harekete başladınız. Azerbaycan bayrağını çektik. Ankara'nın en prestijli binalarından bir tanesi. Yine bir emriniz olsa memnun oluruz. Bizim de
Bu çorbada tuzumuz olursa çok mutlu edersiniz. Biz teşekkür ederiz. Çok sağ ol. Ben çok teşekkür ederim. Bir daha size derin minnettarımızı bildirmek istiyorum. Bu bilirsiniz ki bu günlerde bütün Azerbaycan halkı birlik gösterir. Ve bütün Azerbaycan halkı dünyada bu meseleye, bu muharibeye münasibeti çok büyük hassaslıkla izleyir. Bu da başa düşülendir. Çünkü 30 yıl ərzində bizim torpaqlarımız işğal altındaydı ve beynəlxalq vasitəçilərin səyləri heç bir səmərə verməmişdir. Sadece olarak vaxtı uzatmaq, münaqişəni dondurmaq ve işğalı əbədi etmək istiqamətində atılan addımları biz görürdük ve Azərbaycan xalqı görür. Ona göre bu son bir ay ərzində dünyada bu məsələlə bağlı səslənən hər bir fikrə, hər bir mövqeyə Azərbaycan xalqı çox böyük həssaslıqla yanaşır və ilk günlərdən bizim qardaş ölkələrimizdən bu dəstəyi görüncə əlbəttə ki, biz daha da ruhlandıq. Bu bizə daha da böyük mənəvi güc verdi və bir də gördük ki, bizim birliyimiz sözdə deyil, əməldə. Və sizin burada bugün olmağınız bunu bir daha göstərir. Və siz de Rifat Bey qeyd etdiyiniz kimi bir il bundan öncə Bakıda Türk Şurasının toplantısını keçirməsi çox əlamətdar hadisə idi və biz məhz bu məsələlərlə bağlı fikirlərimizi bildirmişdik ki, biz bir yerdə olmalıyıq, bütün məsələlərdə bir-birimizi dəstəkləməliyik. Hər zaman, əgər kimsə çətin vəziyyətə düşürsə, mənəvi dəstək göstərilməlidir və bunu biz görürük. Ona görə sizin bugünkü toplantıya mən xüsusi önəm verirəm. Əminəm ki, bütün Azərbaycan xalqı bunu layiqincə qiymətləndirəcəkdir. Bir daha təşəkkür edirəm sizə. Özbəkistanın Ticarət və Sənaye Palatasının sədri Atam İkramov və Qırğızistanın Ticarət və Sənaye Palatasının prezidenti Murat Şarşikeyev bugünlərdə öz ölkələrinin Azərbaycanla həmrəy olduqlarını bir daha ifadə etdilər.